Diasporla iş üzrə Dövlət Komitəsinin yaradılmasının 20 illik yubileyi münasibətilə Qarabağdakı en saylı hərbi hissədə bayram tədbiri keçirilib. Gücümüz birliyimizdədir adlı tədbirdə Dövlət Komitəsinin sədri Fuad Muradov ölkəmizin diaspor siyasətindən Qarabağ həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında diasporun rolundan danışıb. Komitənin 20 illik yubileyinin işğaldan azad olunan ərazilərdə keçirilməsinin əhəmiyyəti vurğulanıb. Tədbirdə döyüş şousu təqdim edilib.